Mərkəzi prospekt yolunun tam kənarında yerləşən sizlərə çox gözəl qapıyacan yolu asfalt. Baxın, Oba marketin tam yanında. Bu gördüyünüz 2 mərtəbəli, 2 ailəyə yararlı, 5 otaqlı, kupçalı həyət evimiz satılır. Hörmətli izləyicilərimiz, baxın belə bir evimizin həyətyanı sahəsi var. Aşağı hissəsi qarajdır. Rahat şəkildə bir dənə avtomobil daxil ola bilir. Uzaqdan pult ilə idarə olunan darvazası, su çəni, kombisi, hər bir şəraiti var. Ev illərin evidir. İllərin evidir, şəxsi bir evdir. Aşağı hissəsində bir ailə, yuxarı hissəsində tam rahat şəkildə bir ailə yaşaya bilər və yaxud da ki, aşağısını ayrıca kirayə verə bilərsiniz, yuxarısını ayrıca kirayə verə bilərsiniz. Bunu da qeyd edim ki, yəni yerləşmə yerinə görə çox ideal, yaxşı bir təklifdir. Aşağı hissəsində müəyyən qədər təmirə aid xərc lazımdır, yəni kosmetik xərc lazımdır. Bunları nəzərə alaraq ev yiyəsi münasib bir qiymət qoyub. Yolun düz kənarında, magistral yolun düz kənarında. Bura mətbəxidir. Yuxarıdakı şərait tam hazırdır, köç yaşa vəziyyətindədir. Bura isə yəni müəyyən qədər təmirə ehtiyac lazımdır. Qalxıq ikinci mərtəbəyə. İkinci mərtəbədə bizdə otaqlar dəhliz vasitəsilə paylanılır. Bu hissədə yerləşir evimizin mətbəxi. Kombisi var, işlək vəziyyətdədir. Evə baxmaq üçün də bunu da qeyd edim ki, yəni bir gün əvvəlcədən demək lazımdır. Ev sahibi hər gün evdə olmur. Yəni simenlə işlədiyi üçün əvvəlcədən demək lazımdır. Bunu da videoda qeyd edirəm ki, biləsiniz. Bura evimizin qonaq otağıdır. Çox gözəl, möhkəm evdir. Yolun kənarında, bütün yaşayış obyektlərinə yaxın bir yerdədir. Qiymət 122 min manatla satışa çıxarılıb, endirim olacaq. Qazı, suyu, işığı, kanalizasiyası, evin də, torpağın da hər ikisində kupçası var. Sanuzel. Yerləşir sanuzel. Belə bir tam təchizat. Yaşayışlı ev olduğu üçün evdə bütün xərclər ödənilib. Hardasa 10 ilə yaxındır ki, bu evdə yaşayış var. 10 ilə yaxındır. Bura böyük yataq otağıdır evimizin. Bura isə sonda kiçik yataq otağı. Dəyərli izləyicilərimiz, bir daha da qeyd edim sizlərə ünvanı, yerləşmə yerini. Masazırda Əliağa Vahid prospektində, tam yolun kənarında, Oba marketin yanında. 2 ailəyə yararlı, 5 otaqlı, kupçalı evimiz 122 min manata təklif olunur. Real alıcılarla razılaşmaq olacaq. Qazı, suyu, işığı, kanalizasiyası var, nağd şəkildə satılır. Dövlət ipotekasına yararlıdır. Təbii ki, yəni sizə kredit ayrılıbsa, daxili kreditlə satılmır. Bir gündən bir ev yiyəsi evdədir, yəni əvvəlcədən demək lazımdır. Və bu qədər. İzlədiyiniz üçün sağ olun.